xlor alınması xassələri. Yo, yo, hidrogen xlorid və xlorit turşu. Burda 21-də qalmışdım. Hansı maddə? Xlorit turşu ilə reaksiya daxil olur. Burda yenə çökməyə gətirməyənlər olacaq 22 kimi. Yəni birdə çöküntü gətirməyəcək, hə gəlməyəcək. İkinci də KNO3, bilməyinəcəyi, çöküntüə gəlir və reaksiya daxil. Çoxıntı həmənə gəlmir nitratlar. Əsasən reaksiya daxil olmurlar. Məsələn, 20-də nə var idi? 20-də var idi çiv. 20-də var idi plumboman o çiv. O daxil olurdu. Yəni 20-də deyil ki, cavab 13-dür. Amma 22-də yenidə nitrat daxil olmayacaq. Nə başa mə? Nitrat daxil olacaq, yenə yəni ordakı kimi. Yəni ki, o məndə də deyirəm ki, 3-ü götürmürük cavabda. 2-ni götürürük, kalium nitrat, çünki kalium nitrat çöküntü verməyəcək. Hər ikisi güvətlidir, kalium da güvətlidir, 13 də güvətlidir. Yəni ona görə də olur cavab. 2 ilə ə, Hə, bir də 4, 2 ilə 4. Çünki mis də xlor turşisi ilə reaksiya daxil olmur. Hidrogendən sonra gəldiyi üçün hidrogeni çıxarda bilməz. K2CrO4 çəkinti verəcək, onun gördüyü reaksiya daxil olacaq. Cavab oldu 22-də B. 23, 23-də deyək ha 23-də hansı maddələr xlor turşusu ilə reaksiyaya daxil olmur? Burda kalsiyum O3 daxil olur. Na2SO4 daxil olmur. SO4 xlordan daha güclüdür. Alüminium OH daxil olar çünki ə, bir dənə OH bir dənə xlorun əvəz oluna bilər. 4-cüdə də mis oksid, mis oksiddə H-larla daxil olar, su ayrılacaq. Yəni burada hidrogen ayrılacaq deyə. Hidrogenin zəif olmasının bir problemi yoxdur. Hmm, sonra neçə su aldı? 23 idi, 20-də oldu. Deməli yalnız ikinci götürdük, C variantı. 24-dən hansı maddələr xlorid turşusu ilə reaksiya daxil olmuş? Hansı maddə xlor turşusu ilə reaksiya daxil olmur? 1 mol H2 daxil olur, əsasdır. Kalium xlor daxil olmur, çünki e, necə daxil olsun H xlorla? Özü, e, özü artıq xlorların duzudur, həm də yerdə doludur. Natrium NO3, natrium NO3 xlorla, xlorla reaksiya daxil olmaz, çünki NO3 e, xlorla eyni güvətlilikdədir. Yəni cavab olacaq 1-nə, hə, bir də 4-də də, də KMnO4-dür. O da Hə, daxil olmur soruşur. Bir daxil olurdu, 4-də KMnO4-dür dedik. KMnO4 Hx-larla reaksiya daxil olur deyə. Ə, cavab olacaq 2 3. 2 3-də cavabı olur. 2 3 D variantında 24-də. 25 hansı maddə xloridlə reaksiya daxil olmur? Cıvı oksid daxil olacaq. E, çünki burada su ayrılacaq. Cıvə hidrogendən sonra gəlsə də problem yoxdur. Biri götürmür, çünki olmur, soruşur. 2-də manqan O2 xloridlə reaksiya daxil olacaq. Hətta bu e, xlorun alınma reaksiyasıdır. Bayaq da 24-ün də 4-cüsündəki xlorun alınma reaksiyası idi deyə daxil olurdum. 3-cüdə K2MoO4 görürük ki, xlora yeri var, daxil olacaq. Onda K2SO4 yalnız 4 olacaq, çünki sulfatdırsı xloridən daha cisizdir. Xlor turşusundan daha cisizdir. Deyək, xlor turşusundan daha cisizdir, reaksiya daxil olmayacaq. Yəni cavab olar yalnız 4. 25-də E variantı 26. Fosm adə xlor turşusu ilə reaksiya daxil olur. Kxlor ox xlorid turşusu ilə Reaksiya daxil olur. Bu da ə, xlorun alınma reaksiyasıdır. Na3PO4, Na3PO4 xlordur sin reaksiyaya daxil olmayacaq. Çünki ədə olmayacaq, çünki Na3PO4 çünki Na3PO4 əlbəttə başım qarışıtdı. 26-da deyildikdə de, deməli olmayacaq çünki H3PO4 yəni fosfat turşusu xloriddən daha güclüdür. Ona görə də yoxlarla eyni güvətlilikdədir. Ona görə də e, çıxarda bilməyəcək onu. Yox, oh, ikinci götürmürük. Birini götürdük, üçdə ferm OHx xlor görürük ki, OH xlorla əvəz oluna bilər hələ. Ona görə də yeri var, götürürük. 4-də də xrom. Xrom da hidrogendən əvvəl gəlir deyə bunu da götürə bilərik. Yəni cavab olacaq 1 2 4 C variantı. Sonra 27 hansı maddələr xlorid turşu ilə reaksiyaya daxil olur? pasma dəxlorid üçün reaksiyaya daxil olur. Kalim manqanat daxil olur. Xlorun alınma reaksiyasıdır. KClO4 daxil olmur. SO4 xlordan daha gecilidir. H xlordan daha gecilidir. Argentum ionu daxil olur, çöküntü verəcək. Argentium daxil olmur, çünki hidrogendən sonra gəlir. Cavab olacaq 1 3 7-də C variantı. 28 e, MnO2 HCl xlor burdan alınır. Xlor gazının alınma reaksiyasıdır. Sarımtul yaşıl rəngli qaz alınır, düzdür? Manqan reduksiya olunur. Manqan burada alınacaq manqal xloridi, manqal xloridi, manqal xloriddə manqan müsbət oksidləşmə dərəcəsi göstərir, manqan O2-də də müsbət oksidləşmə dərəcəsi göstərir. Amma müsbət neçə? Manqan O2-də -2 vurax 2, mənfi -4. E, manqan müsbət 4-dür. Mangan xloriddə xlorun biri -1, ikisi -2, e, -2 + 2. Deməli bu +4-dən +2-yə gəlib. +4-dən +2-yə gəlibsə bu, e, üstətdən bir dəyə 10 yazım. Aydın görünsün. Mangan oxici üstəcə haxlor bələcə MnCl2 üstəcəc H2O üstəcəc Cl2 xlor Bu xlorun alınma reaksiyasıdır. İndi burada -1 olur, mangan müsbət 2 olacaq. Bu -2 olur, mangan müsbət 4 olacaq. Yəni mangan müsbət 4-dən gəlib mangan müsbət 2-yə İndi bu metallar normalda nə olur? Metallar müsbətləşir. Amma bu qeyri-metallar kimi eləyib. Deməli bu nə olub? Metallar oksidləşir. Metallar e, metallar redüksi edici olurdular, bu oksidləşdirici olub. Oksidləşdirici olub, amma proses olaraq redüksiya prosesidir. Yəni redüksiya olunub. Redüksiya olunub. <laughs> deməli 2 də düzdür. 3-də də deyir həcm azalır. Həcm azalır yoxsa azalmır? Baxaq. Burda deməli bura gətirəyxsan. Farshor əmsallaşdırıb baxmaq lazımdır. Əmsallaşdıraq. Burda H-lərə 2 qoyaram. 2 dənə hidrogen oldu. 2 dənə oksigen var. Bura da gərək 2 qoyum. Onda indi 2 dənə oksigen. Burda da burada 4 qoyum onda. Hə 4 dənə hidrogen, 4 dənə hidrogen, 4 dənə xlor, 4 dənə xlor, 1 dənə mangan, 1 dənə maqlan, 2 dənə oksigen, 2 dənə oksigen. Düz gəldi. İndi deyir ki, həcmi azalmışdır. Baxaq, burada həcm 4-dür. Çey sayımırıq. Reaksiya maddələrini saymırıq. Burada da 3-dür. Həcm azalıb. Həcm azalıb, o da düzdür. Cavab olacaq Bir dəqiqə həcm azalıb düzdür, dəqiq. Çünki burada 1dir, burada da 4dür. Hə, e, mayelərinə həcmə nəzər almırdıq axı, ancaq qazların həcminə nəzər alırdıq. Ona görə də e, həcm artıb da, yəni 0-dan gəldik 1-ə. Cavab olacaq yalnız 1 2. O da 28 oldu B variantı. 29 da Xaymunodur suya hal reaksiyası üçün də doğrudur. Manqan həm oksidləşdirici, həm redüksiyədir. Həm oksidləşdirici, həm redüksiyədir olması üçün manqanını 2 dənə birləşmə alınmalıdır. Burda da alınır manqan xloridi, kalium xlor, H2O, bir də xlor ki. Yəni bir səhv də ona görə 2 dənə alınmalı idi ki, həm oksidləşdirici, həm redüksiyədir ola bilsin kiçidə havadan yüngül qazdır deyir. Havadan yüngül xlor, e, havadan yüngül qaz deyil. Xeyr. Çünki 71 qramdır, amma hava 29 qramdır. 3d sarımtıl yaşıl rəngli qazdır. Bir dənə od düzdür. 29də olur C variantı. 30. 0.3 mol xlorit istilə maksimum neçə qram alüminium reaksiyaya daxil olur? Burda alüminiumla xlor reaksiyasını yazmışdı, indi burda İndi deyir ki, 0.13 mol xlor turşusu ilə maksimum nə qram? Demə 3 molla 27 qram daxil da olursa, 0.13 molla 2.7 qram daxil da olacaq. Yəni cavab olur 30da C variantı. 31-ə baxaq. 3 mol xlor turşusu ilə maksimum nə qram natrium reaksiyaya daxil da olur? Xlor turşusu ilə natriumun reaksiyasını yazsam, Na + HCl alınır natrium xlor stəğəl H2 e, burda 0.5 mol hidrogen alınır hə və düzdür 0.5 mol hidrogen e, nə deyir 3 mol xlor turşusu ilə maksimum neçə qram 1 mol xlor turşusunda 23 qramdır 3 mol xlor turşusu ilə də 3 * 23 yəni 69 qram da axıl olacaq, 31 də də olur C. 32. Hansı reaksiyada olur? Deyil. HCl na si, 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 + Na2CO3 verir NaCl + H2CO3, düzdür? İkinci düzdür, üçüncü düzdür. Dördüncü düzdür. Beşinci PO4 H3PO4 xlorlanın güvət H xlorlanın güvətlikdədir. Ya H xlor H3PO4-ü çıxarda bilməz. Yəni 32-də cavab olur E. 33. Çansif faydalı xlor turşusunun kimyəvi xassəsini əks etdirmir. Bütün metallarla reaksiyasında hidrogen alınır. Bütün metallarla reaksiyasında hidrogen alınmır. Çünki zəif metallar var ki, hidrogendən sonra gələnlər, onlar hidrogen ayıra bilmir. Yəni 33-sə ilə cavab olacaq A. Amma bupsi variantlara da baxaq. Əsasən amfoteroksidlər də duzlar əmələ gətirir. Bu düzdür. Argentim menoitlə ağ rəngli çöküntü verir. Düzdür. Argentim xlor çiyinə gəlir, o da ağ rəngli çöküntüdür. Klor oksidlə reaksiya daxil olduqda xlor ayrılır. Düzdür. Xlorun alınma reaksiyasıdır. Lakmusun rəngini qızardır. Düzdür. Turşular lakmusun rəngini qızardır və ya duzlarda da turşunun güvətliliyi, duşu qalığının güvətliliyi daha çox olarsa Ə, o da qızardacaq. Əgər metal, əgər metalın güclülüyü çox olsa, göyərdər. 34 hansı halda hidrogen xlorid əmələ gəlir? Kalxlorat, HClO4, kupromxlorat, HClO3. Bunu belə bilmək üçün HCl-in alma reaksiyalarına da baxa bilərik. Hansan HCl sənayedə hidrogenlə xlorun reaksiyası ilə alınırdı. Amma laboratoriyada başqa reaksiyalardan alınır. Bir dəqiqə indi kitabdan siz göstərim. Məsələn, kitabda var natrium xlorid ilə H2SO4 qatı e, alınır natrium çesodat sulu xlor. Burada variantlarda o var, yox, yoxdur. Onda e, başqa reaksiyalara baxaq. O da məsələn o biz kitabdan. Baxın, deminki kitabından Demin kitabında da baxdım, orada da yalnızla trimxlorlu 124 qatının reaksiyasını verib. Ha, hə, elə burda özü cavab var imiş, bayaq görməmişəm. Cavab o, E variantı. 35 hansı reaksiyanın nəticəsində hidrogen xlorid əmələ gəlmir? Əm, məsələn, D variantı bayaq gördüyük laboratoriyada hidrogen xlorid alınma reaksiyasıdır. E-də alınacaq hidrogen xlorid Əm, 35 deyək بابا 7. 7 əslində Argentium xlor stigen HNO3 alınmayacaq. Çünki Argentium NNO çalınır. Hə-hə, alınmayacaq. Dürüstü ilə olsaydı alınardı. E, məsələn, birinci də NH4 xlor alınacaq H xlor stigen NH3 sonra H2Cl2 alınacaq, HCl4 üstə yağlar alınacaq. CH42 bir də hidrogen xlorid. Artıq qalayla hidrogen xlorid alınə bilər. Yəni ki, cavab olur 35-də E, 36-da hansı maddənin köməyi ilə müxtəlif qablarda olan rakif sodat, argentimon əs, Na2SO4 üçün suda məhlullarını fərqləndirmək olar? Nə ilə fərqləndirə bilərik? belə öfəkləndirə bilərik. Məsələn, hş xlor öfəkləndirə bilərik də. Hş xlor bunlardan təkcə karbonatla daxil olacaq. Çünki SO4 ondan güvətlidir. NO3 də reaksiya daxil olunmur, amma hş xlor karbonatla daxil olacaq. Ona görə karbonatla öfəkləndirə bilərik. Hə bilərik. Hansı maddə çevəril müxtəlif qablarda olan? Yenə həmin kimyətlərdir. HCl-nən e, cavab olur B variantı 37-də. 38. E, hansı maddə çevəril müxtəlif qablarda olan? KNO3, AgNO3, Na2SO3 suda məhlullarının pəkləndirməyə olar. Boyaqçı sualdan da HCl-dən 38-də olur yə. 39-da Əsmo daxlor turşusu ilə daxlorla reaksiya daxil olur. Asmo daxlor turşusu ilə daxlorla reaksiya daxil olur. Mis oksid olacaq, kalsium olacaq, NH3 yəni olacaq. E, SiMoO2 H2O ilə reaksiya daxil olmaz. Qum təkcə H4 ilə reaksiya daxil olur ki, e, yeganə H42 qum onunla reaksiya daxil olur turşulardan. Yəni cavab olur BeKMnO4 də da daxil olacaq. 40 da xalsimardə xlor turşu və hidrogenlə reaksiya daxil olmur. NH3 daxil olur, mis oksid daxil olur, kalimol daxil olur, ferum daxil olur hidrogendən əvvəl gəldiyinə görə. Amma CO2 karbon qazı daxil olmayacaq. Çünki turşu oksidi turşu oksidi ilə reaksiya daxil, turşu oksidi turşularla reaksiya daxil olmur. Bu turşu oksidlərinin qaydasında da yazılıb. 10-cu sualda cavab oldu 40-da E variantı.